Xalqın həmişə arxasında, dayağında duran çətin anında ona kömək edən dövlət başçımız, cənab prezidentimiz. Həqiqətən biz onunla fəxr edirik. Koronavirus pandemiyasının yaratdığı böhranla əlaqədar işsiz qalan şəxslərə, az təminatlı ailələrə və digər şəxslərə 190 manat məbləğində bir dəfəlik ödəmələrin həyata keçirilməsi prezidentin gördüyü işlərin bariz nümunəsidir. Bu və digər fikirlər ölkə başçısına Gəncə, Ağdam və Tərtər sakinləri tərəfindən ünvanlanmış məktublarda qeyd edilir. Nə yaxşı ki, bu çətin anlarda bizim arxamızdasınız, güvənç yerimizsiz. Bu sözləri Gəncə sakini Gülnar Hüseynova prezidentə ünvanladığı məktubunda qeyd edir. Xalqın həmişə arxasında, dayağında duran, xalqın çətin anında ona kömək edən bizim dövlət başçımız, cənab prezidentimiz İlham Əliyev. Həqiqətən biz onunla fəxr edirik ki, o bugünkü vəziyyətdə pandemiyanın çox yayılmasının ölkəmizdə qarşısını tez bir zamanda aldı. Gülnar Hüseynova həmçinin birinci vitse prezident Mehriban Əliyevanın xalqa müraciətindəki həssas məqamlara toxunub. Eləcə də birinci vitse prezidenti Mehriban Əliyevanın bir ana kimi, bir bacı kimi, bir nənə kimi xalqa müraciəti. Həqiqətən o müraciətdən sonra insanların onun eşitməsi, yəni karantin rejiminə əməl edilməsi, bütün bunların nəticəsidir ki, ölkəmizdə pandemiya yəni az yayılıb. Tərtər sakini Sosella Bayramova da ölkəmizdə infeksiyanın geniş yayılmasının qarşısının alınması məqsədilə dövlət tərəfindən sistemli addımların atıldığını qeyd edir. Mən sizə minnətdarlıq məktubunu ona görə yazdım ki, biz cəbhə bölgəsində yaşayırıq. Bizim hər dəqiqəmiz, hər anımız qorxu içindədir. Ona görə də sizə çox-çox minnətdar oluruq ki, bizim ordumuz da bizi yaxşı qoruyur. Allah onları da qorusun. Ağdam sakini Elşan Rüstəmov isə bildirir ki, koronavirus pandemiyasının yaratdığı böhranla əlaqədar işsiz şəxslərə, az təminatlı ailələrə bir dəfəlik ödəmələrin verilməsi prezidentin bu istiqamətdə gördüyü işlərin bariz nümunəsidir. Prezidentimizin gördüyü işlərin hamısını dəstəkləyirik. Az təminatlı ailələrə 190 manat müavinət ayırıbdır. Ondan sonra işsizlər də işsiz kimi olanlara, ona sahibkarlara dəstək olur. Bundan gözəl nə ola bilər ki? Yəni bunu hamı görür. Məktubunda Ağdam sakini həmçinin birinci vitse prezident Mehriban xanım Əliyeva tərəfindən qaçqın və məcburi köçkünlərə göstərdiyi diqqət və qayğıya görə təşəkkürünü bildirir. Mahmud Rövşanoğlu, Vicay Cahangirli, Mədinə Niknəcət, Rüfət Bayramov, ATV Xəbər.